Hamiləlik zamanı trombosit sayının azalması təhlükəlidirmi? Hansı səbəbdən yaranır? Müalicəsi necə aparılır? Ege Hospitalın cərrah mama ginekoloqu uzman doktor Gülmirə Əliyeva danışacaq. Şiddətli hallarda splenektomiya, yəni dalağın çıxarılması məsləhət görülür. Dalağı çıxarılan xəstələrdə də kapsüllü bakteriyalara qarşı pneumokokus, hemofilus influenza və meningokoklara qarşı peyvənd vurulmalıdır. Sabahınız xeyirli və uğurlu olsun. Bugün səhhətimizdən danışırıq. Felişə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Qonağımız Ege Hospitalın cərrah mama ginekoloqu Gülmirə xanım Əliyevadır. Doktor, xoş gördük. Təşəkkür edirəm. Bugün danışacaq mövzumuz hamiləlikdən trombozit sayının azalması patologiyalardır. Ümumiyyətlə, bunlar nədir və buna səbəb ola biləcək patologiyalar hansılardır? Trombostopeniya, yəni trombosit sayısının düşüklüyü, qanda 150 minin altında olduğu haldır və hamilələrdə təxminən 110 halda qarşımıza çıxır. Səbəbi ya trombosit sintezinin azalması ya da trombosit hücrələrinin parçalanmasına bağlı olaraq ortaya çıxa bilər. Hansı patologiyalar? Bir çox patologiyalar var, amma biz ən çox hamiləlikdə nələrlə qarşılaşırıq, o haqda danışacağıq. Ən sıx qarşılaşdığımız durumlar hamiləliyin yalancı trombostopeniyasıdır. HELLP sindromu, şiddətli preeklampsiya durumu, damar içi yayğın laxtalama durumu və immun trombostopenik purpuralarda qarşımıza çıxır ən sıx. Xəstənin şikayəti hansı, nə formada olur, simptomları nələrdir, necə olur? Xəstələrdə diş əti qanamaları, sıx-sıx diş əti qanaması və ya bir əlini, hər hansı bir yerini kəsdiyində qanamanın uzun sürməsi, bədənin fərqli yerlərində petechiyalar, xırda qan sızmalar, və asanlıqla göyərmələr ortaya çıxması və bu kimi durumlar qarşımıza çıxır, qanamalar. Ümumiyyətlə, doktor, xəstə bu hallarda necə dəyərləndirilir? Xəstə dəyərləndirildiyində ilk öncə anamnez alınmalıdır. Anamnezdə biz xəstəyə sual veririk, daha öncəsində uzun sürən qanamaları olmuşmu, diş əti qanamaları olmuşmu, hamilelikdən öncə bu durum var mıydı, bilgisi var mı bu haqda və yaxud da ki, daha öncə hamilelik keçirmişsə, hamilelik dönəmində yenə eyni durumu yaşayıb mı, trombostopeniya yaşanmışmı. Ailə öyküsü önəmlidir, istifadə etdiyi dərmanlar, çünki bəzi dərmanlar da trombostopeniya səbəb ola bilər. Sonra bədən müayinəsini edirik. Bədən müayinəsində limfa adenopatiya, böyümüş limfa düyünü var mı? Sarılıq, dalağın böyüməsi var mı? Bunlar dəyərləndirilir. Petechiyalar var mı? Morarmalar, göyərmələr var mı? Bunlar dəyərləndirilir. Və bir də laboratoriya təhlillərinə baxırıq. Xəstənin qan analizində trombosit sayısı, periferik yaymada trombositin mikroskop altında sayısının dəqiq dəyərləndirilməsi, qanama zamanı PT, INR, APTT dediyimiz koagulasiyon parametrelərinə baxılmalıdır. Və bəzi durumlarda ki, biz sonra danışacağıq, şiddətli preeklampsiya və HELLP sindromunda qaraciyər böyrək dəyərlərinə də baxılmalıdır. Bu hansı hallarda ciddi fəsadlara yol aça bilər bu kimi xəstəliklər? Bu xəstəliklərin şiddəti əslində bir-birindən fərqlidir. Bəzi xəstəliklər var ki, məsələn, immun trombostopenik purpurada və maternal yalançı trombostopeniyada 100 minin altında olmadığı sürəcə xəstəyə ciddi zərər verməz. Hətta 50 minin altındaykən qan axmaya səbəb olur. 50 minin üzərində çoxu zaman xəstəyə şikayət verməz. Əgər ciddi bir şəkildə aşağı düşərsə, özəlliklə 20 minin altına düşərsə, trombosit sayısı bu zaman ciddi qan axmalara səbəb ola bilər. Doktor, bu patologiyalar bir-birindən necə fərqlənir? Patologiyalar bir-birindən gedişatı ilə fərqlidir, müalicəsi ilə fərqlidir. Birinci olaraq biz ən sıx qarşılaşdığımız durumdan danışaq, hamiləliyin yalançı trombostopeniyası. Bu, genellikle hamiləliyin təxminən 8% halda qarşımıza çıxır və trombosit sayısı genellikle 100 minin üzərindədir. 100 ilə 150 min arasında olur, yəni yüngül trombostopeniyadır. Dölə və anaya hər hansı bir ciddi təsir göstərməz, ciddi qan axmalara səbəb olmaz. Adından göründüyü kimi də yalançı trombostopeniyadır. Yəni bu hamiləlikdə fiziolojik olaraq qanın plazma qısmının, maye qısmının artmasına bağlı olaraq ortaya çıxır və periferik yayması normal olur genəliklə.
Ona görə də bu xəstələri sadəcə təqib edirik. Bu xəstələrdə hər hansı bir əməliyyat tədaviyə ehtiyac olmur. İkinci, ən sıx qarşılaşdığımız durum hamiləlikdə patologiyası, bu trombostopeniya səbəb olacaq. Ciddi patologiyalar Helb sindromu və şiddətli preeklampsiyadır. Şiddətli preeklampsiya əslində preeklampsiya hamiləlik zəhərlənməsi olaraq xəstələr bilir. Bu hamiləlikdə ortaya çıxan və ana və uşağı hər ikisini etkiləyə biləcək, onların ölüm və xəstəlik oranlarını yüksəldə biləcək bir patologiyadır, ciddi bir patologiyadır. Zamanında müdaxilə edilməli və diaqnoz qoyulmalıdır. Preeklampsiya ümumiyyətlə nədir? Hamiləliyin 20 həftəsindən sonra ortaya çıxan yüksək təzyiq, şiddətli keçməyən baş ağrısı, silikdə zülal kaybı, qaraciyər və böyrək dəhlərinin də artması ilə ortaya çıxan bir durumdur. Şiddətli preeklampsiyada isə təzyiq daha çox yüksəlir, 160-90 üzərinə çıxır və burada protein kaybı daha da çox olur. Xəstənin epigastrik nahiyədə, üst sağ kadra nahiyəsində, qaraciyər nahiyəsində şiddətli ağrı, bulantı, qusma, görmə bozukluğu, qulaqlarda küy, bu kimi simptomlarla ortaya çıxan bir patologiyadır. Helb sindromu ilə bunların klinikası bir-birinə bənzərdir. Sadəcə şiddətli preeklampsiyada normal hafif preeklampsiya, yüngül preeklampsiyadan fərqli olaraq artıq burada trombositlərdə də düşmə olur. 100 minin altına düşür. Və hər ikisində dediyim kimi diaqnoz qoyulur qoyulmaz xəstəyə yatış verilməlidir. Konvizyonun önünə keçmək üçün maqnezium tədavisi verilməlidir. Bu xəstələrdə gerçək tədavi doğuşdur. Yəni doğuş istər təbii və yaxud da ki, keysəriyyə doğuşu etməklə xəstəliyin şiddətlənməsinin qarşısını almaq olar. Təbii ki, burada hamilənin həftəsinə görə və yaxud gedişata görə, klinikasına görə təbii və yaxud da ki, keysəriyyə yöntəmi seçilir. Helb sindromu adını açıqladığımızda hemoliz, yəni qanın qan hücrələrinin parçalanması, trombositlərin parçalanması və düşməsi, eyni zamanda qaraciyər enzimlərinin yüksəlməsi ilə ortaya çıxan və klinikası şiddətli preeklampsiyaya bənzər bir durumdur. Digər bir durum immun trombostopenik purpuradır. İmmun trombostopenik purpura əslində otomin bir xəstəlikdir və hamiləlikdən əvvəl mövcud olan bir xəstəlikdir. Hamiləliklə hamiləlik bu durumu daha da kötüləşdirməz. Burada trombositlərə qarşı əmələ gələn anticisimlər trombositlərin yıxımına səbəb olur, trombositlərin miqdarının düşməsinə səbəb olur. İmmun trombostopenik purpura 1/1000 hamilədə qarşımıza çıxır və hamiləlikdə ilk 3 aylıqda qarşımıza çıxan ən sıx trombostopeniyadır. Burada bizim əslində diaqnozu qoymaq üçün digər səbəbləri inkar edirik, ondan sonra diaqnoz qoyulur və bir də dediyim kimi trombositlərə qarşı hazırlanmış anticisimlər, antitellara görə diaqnoz qoyulur. İmmun trombostopeniya özü də orta, hafif və yüksək şiddətli keçə bilər. Bəzən bunların yüngül forması ilə hamiləliyin yalançı trombostopeniyası bir-birilə qarışır. Burada antitellaya baxmaqla bir-birindən fərqləndirmək olar. Şiddətli keçdiyində trombosit sayısı 20 minlərə qədər düşə bilər. Burada məqsədimiz 20 minin altına düşməməsi və bunun üçün də xəstələrə glukokortikoidlər başlanılır, steroid tədavisi başlanılır. Əgər fayda verməzsə, bu zaman intravenoz immunoglobulin dediyimiz müalicə yöntəmi və şiddətli hallarda splenektomiya, yəni dalağın çıxarılması məsləhət görülür. Dalağı çıxarılan xəstələrdə də kapsüllü bakterilərə qarşı pneumokokus, hemofilus influenza və meningokoklara qarşı peyvənd vurulmalıdır. Səbəblərimizdən biri də biraz öncə anlatdığım şiddətli preeklampsiya və Helb sindromunun devamında ortaya çıxa biləcək bir ağırlaşma, yayğın damar içi laxtalanma bozukluğudur. Bu fərqli-fərqli səbəblərə nəticəsində yaranır, amma bizim hamiləliklərdə ən sıx qarşımıza çıxan Helb sindromu və şiddətli preeklampsiyanın devamında ortaya çıxan hemorojilərdə və ya uşaqlığın anormal qanaxmalarında, atonik qanamalarında qarşımıza çıxan bir durumdur. Damar içi yayğın pıhtlaşma durumunda koaqülyasiyon faktorları tükənir və xırda damarların özəlliklə fibrinlə tıxanması baş verir. Burada da hücrələrin dizisinə və parçalanmasına səbəb olur, trombosit düşüklüyü ortaya çıxır. Doktor, bu xəstələrə yanaşmalar necə olur? Bu xəstələrə ilk öncə dediyimiz kimi, əgər yalancı trombostopeniyadırsa, xəstəyə trombosit sayısı baxılır. Əgər 100 minin üzərindədirsə, təqib edilir, hər hansı bir dərman müalicəsi verilmir. Və bu, genəliklə, həm bəbəyi, həm də anaya təsir göstərmir. Bəbək doğulduqdan sonra yeni doğan dönəmində də trombostopeniya ilə qarşımıza çıxmalılar.
Doğum sırasında bizim üçün önəmli olan trombosit sayısının burada 50 minin üzərində olmasıdır. İkinci, şiddətli preeklampsiya və HEP sindromunda yanaşma daha ciddi olur. Bu xəstələrin diaqnozu qoyulduqdan sonra, diaqnozu necə qoyuruq? Yüksək təzyiq, şiddətli preeklampsiyada təzyiqin 160-90 üzərində olması, ciddi proteinuriya, qaraciyər və böyrək dəyərlərinin 2 qatına qədər artış olması, xəstədə artıq nörolojik simptomların, görmə bulanıqlığı, göz önündə sinək uçuşması, qulaqda küyləşmə kimi durumların ortaya çıxması. Bu diaqnozu qoyulduqdan sonra xəstə yatırılır həmən və maqnezium tedavisi başlanılır. Xəstə növbət keçirməsin deyə, hər hansı bir beyin çiqnama keçirməsin deyə antihipertansivlər başlanılır təzyiqin düşürmək üçün və duruma görə qısa zamanda doğum qərarı verilir. Doğuş həm HEP sindromunun, həm şiddətli preeklampsiyanın əsas müalicəsidir. İmmun trombostopenik purpurada burada da trombosit sayısının sayısına baxılaraq və xəstənin vücudundakı morarmalar, göyərmələrə, simptomlarına baxılaraq qərar verilir. Burada əsasən trombosit sayısı 50 min altına düşməməlidir. Tədavilər əgər medikal tədavi yetərsiz olarsa, biraz öncə dediyimiz kimi intravenoz immunoqlobulin və splenektomiya tərcih edilir. Digər xəstəlik damar içi yayğın bozukluq durumunda isə bu artıq ən şiddətli formudur və xəstə bəzən yetişkin yoğun baxmada yatırılır. Burada trombositlər lazım olarsa trombositlər verilir, yüksək doz glikokortikoidlər verilir və önəmli olan xəstəni qanamadan qurtarmaqdır. Doktor, bu kimi hallarda bu kimi xəstələr nələrə diqqət etməlidir? Bu kimi xəstələr ümumiyyətlə, əgər hamiləlikdə ilk dəfə ortaya çıxırsa, daha öncəsindən trombostepeni yaşamamışsa və bu durum haqqında məlumat yoxsa, diş əti qanamalarıdır, bədənin hər hansı bir yerində göyərmələrdir, asanlıqla göyərmələr, kəsik yerlərində uzun süre qanamanın durmaması, uzun sürməsi, bunlara diqqət etməlidir, təzyiqini ölçməlidir. Bir hamilədə təzyiq 140-90 və üzərində olarsa, artıq öz qadın doğum doktoruna başvurmalıdır. Sidikdə qanın görünməsi, hematuriya varsa və yaxud da ki, epistaksis dediyimiz burundan qanaxma varsa, öskürərkən qanama varsa, bunları təcili doktoruna məlumat verməlidir. Doktor, doğuş və keysəriyyə öncəsi nəyə diqqət olunmalıdır? Xəstələrimizi doğuşa almadan öncə doğuş və keysəriyyə 50 minin üzərində olması lazım trombosit sayısı. Məsələn, 75 minin altındaysa bu xəstələrə spinal anesteziya əgər əməliyyatdırsa tərcih edilməz. Ümumi anesteziya altında edilməlidir və trombosit veriləcəksə bu intubasiyondan öncəsində tamamlanmalıdır. Xəstənin keysəriyyə və doğuma alınacaqsa, mütləq şəkildə trombosit sayısını, əgər düşükdürsə, trombosit takviyəsi verərək, replasmanı verərək 50 min üzərinə çıxartmaq lazımdır. Və bu xəstələri normal xəstəxanalarda deyil, üçüncü basamaq dediyimiz həm yenidan ünitəsinin yoğun baxımından, həm erişkin, yetişkin yoğun baxımından, hematoloqun bulunduğu, dahiliyyə doktorunun bulunduğu, qadın doğum ekibinin və reanimatoloqun olduğu multidisiplinər bir yerdə çalışma ekibini ilə xəstəni qəbul etmək lazım. Eyni zamanda trombosit takviyələrini vermək üçün bizim laboratoriyamız və qan mərkəzi ilə iletişimimiz yaxşı olması lazım. Xəstədə bu xəstələr patolojik hamiləliklər sayılır, yüksək riskli hamiləliklər sayılır və bu səbəblə də üst basamaq xəstəxanalarda və dediyim kimi üçüncü basamaq xəstəxanalarda qəbul etmək lazımdır. Və bizim xəstəxana da bildiyiniz kimi həm yenidan ekibi, həm yetişkin yoğun baxım ekibi, qadın doğum ekibi, dahiliyyə ekibi çox yaxşıdır. Bu konuda multidisiplinər yaxınlaşım göstərmək mümkündür. Çox təşəkkür edirəm, doktor. Bugün vacib olan mövzulardan danışdıq. Sizə isə səhhətimizi hər həftənin 1-ci, 3-cü, 4-cü gün saat 9:50-də ARB kanalında izləməyi unutmayın deyirəm. Görüşənədək.